Salam hörmətli izləyicilərimiz, bu günlər isə Xırdalanda, düz mərkəzdə Heydər Parkının yaxınlığında olan bir binadan çəkiliş eləməyə gəlmişik. Nümunəsi 51 kvadratdır. Dəyərindən aşağı hal-hazırda satılır. 89.000 manat təyin olunub. Kupçalı mənzildir. Niyə deyirəm dəyərindən aşağı? Çünki yerinə görə ən elit yerlərdən biridir. Xırdalanın düz mərkəzi Heydər Parkının yanı. Həm binanın həyəti var, həm də yeraltı 2 mərtəbəli parkinq olan bir binadır. Sizə qonaq otağını göstərdim. Bu isə bizim evimizin yataq otağıdır. Ölçüləri çox əladır, mərtəbəsi də əladır. Orta mərtəbədə 15 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Giriş qapısını görürsünüz. Gördüyünüz kafel isə hamısı istipoldur. Girəndə sağda belə hamam otağı düzəldilib. Çox gözəl bir hamam otağımız var. Deməli, siz qonaq otağını gördünüz və qonaq otağını görürsünüz qəşəng şəbəkə ilə düzəldilib və şəbəkədən keçid var. Bu isə bizim mətbəximizdir. Mətbəx hissəsi də əladır, istipoldur və normal ölçüdə mətbəxə yer qoyulub. 1-dən 2 peridelkadır, kupça əldədir. Dövlət ipotekasına yararlı bir mənzildir. Aboyların da rəngi əla seçilib. Mənim zövqümə uyğun bir aboylardır. Açıq rənglərdir. Açıq rəngdə də mebelləri yığanda mükəmməl ev görsənir. Gəlin baxın, geniş mənzil, qiyməti də çox gözəl. 89.000 manat real alıcıya cüzi indirim olacaq. Yerinə görə mən sizə deyim, tələsiləsi mənzildir. Bugünə bu qədər, sağ olun.